türmə elə bir yerdir ki, ora bir qəbirstanlıqdır. İnsan öləndə qəbirstanlıqda qohumları hər hansı bir işlə məşğul olursa, onun var dövlətini necə dağıdırlarsa, onun qohum əqrəbəsinə kimsə xəyanət edirsə, o qəbirdə olanda onu görmür, onu hiss eləmir. Amma türmədə olan elə bir qəbirstanlıqdır ki, orada olanda gözün görür, qulağın eşidir onu, amma əlin çatmır onlara kömək eləyəsə. O zaman sənin əmlakın dağılır. Varını, mülkünü dağıdırlar. Ailənə, uşağına sataşırlar. Sən o zaman hiss eləyirsən kim yaxşıdır, kim pisdir. Oradan görürsən, hiss eləyirsən onu. Telefonla da sən zəng eləyib işi həll eləyə bilmirsən. Bu yalan söhbətdir. Kimsə deyir ki, mən telefonla zəng elədim, bu işimi həll elədim, pulla bu işimi həll elədim. Belə şey keçmir, özün olmaz. Adam çox əziyyət çəkir, həddindən artıq. Bayaq dediyim kimi, yalnız ağılsız insan əziyyət çəkmir türmədə. Ağılsız insan. Çünki əlin heç yerə çatmır. Ах, мама,